Bugün de verilişimizin baş sponsoru İlğım Ədviyyatlarından qonaqlarımıza hədiyələr var. Buna şarabdan özüm istifadə eləmişəm. Balığın üzərində. Yiyin, mədəyə də xeyri var. Qara çörək otu yağıdır bu. Hindistandan gətirilmiş ham malla hazırlanır. Gün ərzində bir çay qaşığı içirik, ürək damar xəstəliklərinin qarşısını alır. Çiya toxumu və kətan toxumu. Bunlar elə mənə də lazımdır. Arıqladıcı təsiri var. Gündə bir qaşıq qatığa tökün və için. Onda bəhrəsini görərsiniz. Beləliklə sağ olsun bizim dostumuz baş sponsor İlğım Ədviyyatları. Məhz qonaqlarımıza da bu hədiyələri təqdim edirəm.